20 dıvırdı yok, benim de bizi 3. ülkeye göndermiyor. Haddinden artık bizim iş icazemiz yok. Ev yok, işsizliği, bütün problemlerimiz var. İranın Azərbaycanlı mühacirleri bir neçə gündür BMT'nin Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyi qarşısında aksiya keçirirlər. Mühacirlər bildirirlər ki, onlar dəfələrlə 3-cü ölkəyə getmək üçün müraciət etsələr də, hər dəfə Ali Komissarlıqdan eyni cavabı eşidiblər. 3-cü ölkə sizi qəbul etməyi istəmir. 24 ildir çox nümayəndələr gəlib burada, Cenevdən gəlib, hiç bizə qoymayıb ki, biz yaxınlaşıq. 24 ildir ki, çox ölkələr gəliblər Amerikadan, Kanada'dan gelirler, bize hiç haber vermediler. 24 ildir ki biz burada kalmışız, bize hiç ülke takdim edemiyorlar. Biz 24 ilde harada yaşamışsınız, siz ne işle meşgul olmuşsunuz? Çetinlikle yaşamışız. Bu yaşamak değil. Bu yaşamak değil ki, bu işkence ruhidir. Cənublu mühacirlər deyirlər ki, nə övladları təhsil ala bilir, nə də özləri işləyə bilirlər. Bu illər ərzində qohumlarının yardımı ilə dolandıqlarını söyləyən mühacirlər ümidi etiraz aksiyası keçirməyi də görürlər. Onlar 5 il öncə də ağzlarını tikərək etirazlarını diqqətə gətiriblər, amma bu da durumlarında bir dəyişiklik yaratmayıb. Burada aksiya keçirdik, dilimizi, ağzımızı tikdi. Onlar indi uşaqlara gəlirlər, gedirlər buradan. İstəyirlər, həqlərini alfına deyirlər ki, onlar ki, ağzını tikmişdir. Mənim şəxsən özümə deyib, benim dönün nümayəndəsi. O Əfqanlı adı nə idi? Cəlil. Dedi ki, o ki, ağzını tikdi, neyi nədir? Azadlıq Radiosu məsələyə aydınlıq gətirmək üçün BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı ofisi ilə əlaqə saxlayıb. Komissarlıq durumu şifahi şərh eləmək istəməyib. Onlar deyirlər ki, bəs bizi 3-cü ölkəyə gətirmir BMT, halbuki bizim qaçqınlıq statusumuz var. Biz istədiyi bir müəyyən eləyə, öyrənək görə ki... Bizə yazılı şəkildə göndərə bilərsiniz. Bizim yazılı şəkildə yox, belə səslə lazımdır da bizə. İstəyirik ki, belə cavab verəsiniz bizə. Yox, səslə cavab vermirik bizdə belədir də. Yəni, ancaq yazılı şəkildə göndərsiniz, bizi cavablandırırıq. Aksiyaya qatılanlarsa, müsbət cavab almayana dək aksiyanı davam etdirməyə və hər gün BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı ofisi önünə toplaşmağa qərarlıdırlar.